19 sentyabrda 23 saatlik lokal antiterror tədbirləri isə separatizmin sonu və Azərbaycanın suverenliyinin tam təmin olması idi. Xankəndidən Azərbaycana hədələr, təhdidlər yağdıranların, əgər Azərbaycan bayrağını Xankəndidə qaldırmaq istəyirsə ölkəmizdə səfirlik yaratsın deyənlərin, Azərbaycan əskərinin ayaq səsləri gələndə bir hissəsi qaçmış, bir hissəsi isə sadəcə nəyəsə, bəlkə də kiməsə ümid eləyərək gözləmişdi.